özü təqdim edir. İmamverdiyeva xanım, dünya malı qızı. Probleminiz nədən ibarətdir? Nə baş veribdir sizin həyatınızda ümumiyyətlə? Birinci, mən millətə, xalqa müraciət edirəm ki, Lekbatan qəsəbəsində internetə qoyulmuş, həm də kiçik elan şəklində kağızlarla hər yerə yayılmış 4-cü masiv 7 saylı ev 166 nömrəli məktəbin yanında aptek yazılan ev mənim evimdir. Həmin evdən mən qeyri-qanunu çıxarılmışam. 2 ilə yaxındır məhkəmələrdəyəm, lakin məhkəmələrdə heç bir ədalət tapa bilmirəm. Odur ki, ancaq millətə səslənirəm ki, o evi almayın. Nəyə görə? O evi mən tək 2 uşaqla, uşaqlarım ağır əziyyətlə tikiblər. Özümün ağır zəhmətin nəticəsində əmələ gəlib. Onun halallığı yoxdur. Məni oradan qeyri-qanuni çıxarıblar. İndi mən danışacağım mövzuda görəcəksiniz ki, o evdən çıxarılmağım tam qeyri-qanunudur. Necə o çıxardılar? 1994-cü ildə Yahudi Nina, Xudaynatova Nina, Lələ qızardı Yahudidən bir uçuq ev aldım onun kürəkənindən. Kürəkəni ilə qızı Azərbaycanda yaşayırdı. Həmin evdə heç onlar yaşamırdı. Həmin ev yaşayışa yararlı olmadığına görə özləri həmin vaxt kiriyədə qalırdılar. İndi məni eşdir, Əzizov Xaliq, əgər eşdirsə, Əzizov Xaliq, Rasim oğlu. Həmin il sən qaçqın idin, Cəbrayıl qaçqın idin. Özü də hərbidə işləyirdin. Səni Xudaynatova Nina ev, həmin bu uçuq evə kupça düzəltmişdi. Səni bura propiska deyirlər də, propiska qeydiyyata salmışdı ki, güya sən həmin evi tikəsən onlar üçün düzəldəsən. Sən də onu aldın, propiska oldun, elə bildin ki, sənə yevreylər ev verirlər. Ondan sonra gördün ki, həmin ev yaşayış üçün yararlı deyil. Qonşu ömür boyu mənim uşaqlıqdan mənlə qonşu olan Məlikov Kamal Telman oğlu, eşdir məni. Yəqin ki, eşdər. İkisi qudos deyirlər. Onların həyətində evin kupçasını, texniki pasportunu ikisi mənə verdilər. Mən də həmin vaxtda 2 uşaqla kirayədə qalmışdım. Mənə başımı soxmağa yer lazım idi. Kamal mənə dedi ki, mən bu evi almaq istəyirdim, daha mən almıram, sən alırsan, sən tək qadınsan, sən al. Mən bilmədim, yarı pulunu aldı Xalid məndən, Xalidlə Kamal ikisi. Bir də İrina yanında məndən aldılar, evin açarlarını da verdilər mənə. Orijinal elə bir tex pasportu verdilər. Tex pasportda elə bir kupçanı 1990-cı ildə alsa da, 1982-ci ilin tex pasportunu verdi. Mənim də o qədər alqı-satqı işində səriştəm yoxdur. Həm də bunlarla biz qonşu olmuşduq. Kamalla da ki, uşaqlığı bizim həyətimizdə keçib. Atam evi də həmin ərazidə yaşayır. İnanmazdım ki, Kamal mənə bu qədər alladar. Məndən pulu aldılar. Qardaşımın yoldaşları mənim yanımda idi, yazdılar. Bir də Kamal özü də yazdı ki, bu evi almışıq. Amma mən də bilmədim ki, buna Xalid də qol çəkməlidir. İndi yarı pulunu da dedik, qaynınamı gətirəcəyəm, gedib qaynınamın adına deyib, sənin adına keçirəcək. Yarı pulunu da qaynınası bir aydan sonra gəldi. Yaşlı arvad idi, çeçən qadını idi. Uzun paltarda, başı bağlı. Gəldi işlədiyim yerə. Yarı pulunu da ona verdim. Elə bildim ki, mənə notarusa gedəcək. Mənə dedi ki, 200 maddə əlavə mənə pul verir. Mən dedim, sən evin heç mən bilmirəm, onda yaşayacağım, yaşamayacağım. Biz də onda evə girdik, açarları verdi mənə. İrina ilə Xaliq, ər-ərvad, yevreyin qızı ilə kürəkəni, bütün evin əşyalarını Kamal gilə yığdı, Kamalın köməkliyi ilə. Evi də bizə təhvil verdilər. Evdə biz aldıq yay ayları. Elə yay ayında da Leysan yağışı başladı. Evdə oturmağa yer tapmadıq. Elə bir fataloq başımıza gələcəkdi. Məcbur oldum təzədən qonşuluqda İrina adlı bir dənə qoca arvad vardı. Yenə də onun evinə kiriyə köçdük. Evin üstünü düzəltmək istədik. Ev bütün töküldü. Palçıqdan tiklən ev. Ev sən demə üstünün taxtaları çürüyübmüş. Neçə illərdir qalıb, 37-ci ildə tiklən ev.
Ev uçsu dağıldı, evin üstündə çıxmaq mümkün olmadı. Az qaldı torba düşə evin üstünü düzəltmək istəyən oğlanın başına. Nəysə, fikirləşdim da, gəldi Nina, Nina dedim, bəs sən heç evi mən bilmirəm, üstünü düzəldə biləcəyəm, o əmələ gələcək, mən sən 200 matda. Nina evinin bu vəziyyətini özü gözü ilə gördü. Bax, mən danışıram. Qoy məni Yahudi birliyi də eşitsin, Yahudi səbirliyi də eşitsin. Nina özü mənə nə ev satdığını, mənim orada yaşaya bilmədiyimi özü gözü ilə görmüşdü. Sonra da mən məcbur oldum, indi pulumu da alıb, gəldim Kemala, dedim ki, Kemal, bu mənim pulumu aldı, 200 manata davasını eləyir. Bunun mənim adıma keçidməmiş, mənim adıma buna veşlərini vermə. Mən işdə olanda Kemal bunların veşlərini də verir, bir dənə kağız alır əlindən verir ki, qardaşımın adına yazır ki, bacım qonşunu narahat eləməsin, yəni Kemalı narahat eləməsin. Mən bəs bir aydan sonra gələcəyəm, evi adına keçidəcəyəm, getməyimin səbəbi sənət toplamaqdır. Həmin dövrdə də mən çox gözlədim. Rus-Çeçen müharibəsi başladı Çeçenistanda, oradan getdi İzrailə. Da mən elə bildim ki, müharibə nəticəsində çıxıb gedib. Sən demə elə bu. Sonra üstündən 23 il keçəndən sonra 2017-ci ildə mənə bildiriş gəldi ki, və səni məhkəməyə verir Xudayın Atova, inə ki, mən onun göy evinə girmişəm. Amma evində yaşaya bilmədik. Bir göz, bir otaq tikdim, bir tərini, pulumu da alıb çıxıb gedib, nə eləməli idim? Həyətin bir küncündə bir otaq, bir kuxna tikdik, yığışdıq uşaqlarımla içinə. Sonra da qəzalı vəziyyətdə olan evi asta-asta tikdik, genişləndirdik. Verdim 2008-də, verdim Qaradağ rayon məhkəməsinə ki, bəs bu gəlib çıxmıyır, bax, bu onun texniki pasportu, bu onun kupçası, bu qonşular. Qonşulardan da qəsəbə nümayəndəzliyində aparmışdım qonşuları, qol çəkmişdilər, yazmışdılar. Bu o qonşu şahidlər, bu onların yazdı kağızları, bu Ninanın yazdı kağızı. Qaradağ rayon məhkəməsi mənim xeyrimə qərar çıxartdı 14 ildən sonra. Və verdi ki, bəs o köynə qupça mənim adıma keçsin ki, mən bu təzə tikdirdiyimə sənət düzəldə bilim. Verdi BT-yə. BT də gəldi, baxdı, alqı satqını heç bir sübut olmadan. Özü də həmin qərar, qanunu, qüvvəsini almışdı. Bax, göstərirəm. Qərar. Qərar, qətnamə 17-si, 11-ci ay, 2008-ci il tarixində qanunu qüvvəsinə minmişdir. Bu qərarı, BT ləğv elədi alqı satqını. Nəyə görə, nədən sübut elədin sən? Hansı orijinal qupça mənim əlimdə, şahidlər, bəs biz necə sübut eləyək? Qərarı ləğv elədim, 2009-da apellyasiya məhkəməsinə verdi. İndi bu da apellyasiya məhkəməsinin qərarı. Alqı satqını ləğv eləyib ki, notaris formada olmayıb, amma qanunda var. Əgər notaris formanda olmayıbsa, məhkəmə təsdiqləyib. Əmlakə sahiblik iki formada əldə edilə bilər. Bir məhkəmə yolu ilə, bir də notaris yolu. Əgər notaris olmayıbsa, əlimdə qanunu qüvvəyə minmiş qərar var. Sən bunu nə məqsədlə ki, müharibənin isti vaxtlarında atıb çıxıb gedib, bir uçuq kömanı verib çıxıb, pul da alıb çıxıb gedib, ona kupça da vermişsiniz, çıxıb gedib, sən amma öz vətəndaşın və öz vətəndaşın ki, onda mən obyektə tikmişdim, o obyektdən dövlətə vergi verirdim, özüm dolanırdım, sənə xeyir verən bir vətəndaşın tərəfin yox, qaçıb çıxıb gedən müharibə vaxtı ölkəni yatan bir vətəndaşın dalında durursan, o çəndən bu mənim ürəyimdə bir yara kimi qalmışdı. Nəyə görə bunu hökumət belə eləmişdi? Ondan sonra 2017-də mənə bildiriş gəldi ki, Xudayın Atova Nina səni məhkəməyə verib. İddia ərzəsində yazır ki, 20 ildən də çoxdur Azərbaycanda yaşamıram, mən evimi zəbd eləyib. Hər ilə 20 min mənə pul verməlidir. Bir də evdən çıxarılmaz. Biz də həmin ildə mən qeydiyyata da düşmüşdüm. Özü gedib qəsəbə səhvətində ərzə yazıb məni propisk elətdirmişdi. Nəyə görə propisk elətdirmişdi? Mən bunun uçuq kəmasını illər uzunu sökim, dikim, onun uçuq kəmasına da bir evin pulunu verim, ev adı ilə satmışdı mənə. Bir evin də pulunu verim, sonra da onun o uçuq kəmasını tikim, düzəldim, gəlsin əlimdən alsın. Hələ orada oturmağıma görə hər ilə də 20 min mən buna pul verməliyəm. Belə çox dəhşətli bir iddia ərzəsi.
getdim məhkəmə vaxtı, getdim ki, mənə bir dənə vəkil tutun. Heç bir vəkil bu mülki işini boynuna götürmədi Lökbatanda, Qaradağ rayonunda. Dedilər, biz mülki işə baxmırıq, ancaq boşanmaya zada baxırıq. Sən demə, mülki iş çox ağır bir işmiş, bir qədər vicdani olan vəkillər bu işi boynuna götürmür. Amma vicdansızlar bilirlər ki, gedib rüşvət verməsin, bu iş həll olunmayacaq. Amma alırlar bir vəkil kimi sən pulu, gedirsən də uduzursan, sonra da deyirlər ki, nəyək, məhkəmələr ədalətsizdir də. Mən başıma bax, belə iş gəldi. Sonra məhkəmə gedə-gedə, mən getdim, oradan Yahudinin adına Abdullayev Rauf çıxmışdı, onun vəkili kimi, özü yox idi. Oradan mən ona onların verdikləri sənədləri götürdüm. Orada mən tex pasport götürdüm, ayrı bir tex pasport. 1990-cı ilin tex pasportunu. İllər uzunu mən bu tex pasportdan başa düşdüm ki, mən illər uzunu nəyə görə qonşularla davaya düşmüşəm. Həmin tex pasportda, bax, görünən bu hissə. Abdullayev Tahirdə idi. Ona da uçuldu, qazalı vəziyyətə düşdü. Mən buradan ev tikmək istədim. Bitişik divarlar idi. Tahir imkan vermədi mənə ki, bura mənim texniki pasportumdadır. Amma texniki pasportunu göstərmirdi. Mən dedim, Tahir, biz qonşu olmuşuq. Sən ömür boyu görmüşsən ki, burada yevreylər yaşayıb da. Anası, Nina'nın anası Nadia xala, ondan sonra o yaşayıb, ondan sonra ölmüşdü, ev yiyəsiz vəziyyətdə qalmışdı. Hə, bəs bu sənin evin nətər olar? Tahir də baxırdı mənim üzmə, sən demə bu Tahirin tex pasportuna bunu dövlət özü qanunu şəkildə salıb. Axır düşdü polisə, dava düşdü, mən evi tikəndə, o mənə atdı, mən ona atdım, şikayət elədik, düşdük polisə. Bax, bu hissə istintaq zamanı satıldı, yevreyim, bax, texniki pasportunda olan bu hissə istintaq zamanı satıldı, söktü Tahir, boş sahə kimi satıldı Gülbuta, Ağayeva Gülbuta Kərəm qızına. Ona da nədirsə burada icazə vermədilər tikməyə, aşağı başda tikdi, bu evin də torbalarını qoydu, öz tikdirdiyi evin üstünə. Sonra mən də bax, bu hissəni götürmüşəm. Bu hissəyə gör, baxın, yaxından baxın, sased yazılıb. İndi polislər, istintaqçılar bildilər ki, bunun belə bir qüsurlu texniki pasportu var. Bu hissə də Tahirin tex pasportundaydı. Sən demə, texniki pasportundadır, bax, bu hissədə. Hər dəfə Tahir satdı Gülbuta adında qadına. Həmin Gülbutanın da batısı oğlanları, bir gecə gördüm ki, mənim padvalımı, tikdikim padvalı bütün su ilə doldurublar. Bura ki, şifr eləməmişdim, şifrlərimi qırıblar. Demoxodu çıxardıblar ki, bura bizimdir. Sökəcəyik, dağdacaq, buranı götürəcəyik. Bura da bizimdir. Nəsə bir təhərlə mən təzədən bax düzətmişəm, tahirət gətirmişəm, tahir. Bura yevreylərindir, mən bunu qubça ilə almışam. Bu necə ola bilər sənin? Sən demə, tahirin, sonradan Tahirin tex pasportunu gətirdirmişəm, baxıram ki, həqiqətən də burada ölçmüşük, biçmişik, burada Tahirin qanunu texniki pasportunda. Demək qalır bir dənə, bax, bir dənə bura. Bax, yevreyin tex pasportunda, bir dənə bax, bu balaca hissə. Burada yazılıb sased. İndi polislər bilirdilər ki, axı, mənə belə bir qüsurlu texniki pasport var. Burada da sased yazılıb, amma salınıb, taxta zabonla salınmışdı yevreyin sahəsinə. Bu dəfə polislər, bu birisi qonşuları, mən buradan başladım tikməyə. Çətinlik idi, sənət düzəldə bilmədim öz tikdirdiyim obyektə. Qaldım havada, dəqiqə başı məni başladılar vergi bir yandan cərimə eləməyə, Səhiyyə Nazirliyi bir tərəfdən cərimə eləməyə aptekim var idi. Mən üçün apteki işlədə bilmirdim. Ödədiyim cərimələri ödəmirdik. Məcbur olduq, neynədik? Biraz daş dikdirəndə uşaqlarımın atası daş zat gətirmişdi, artıq qalmışdı. Həmin bu sased yazılan yerdə bir iki kvartran tevizat düzəltmək istəyirdim ki, uşaqları saxlayıb başa gətirə bilim. Apteki işlətmək qeyri-mümkün oldu. Sənət 5 ildən sonra dedilər ki, get qubça gətir. Bu evin, bax bu, qüsurlu sənədinə görə, BT-nin mənim
Qupçamı ləğv elətdiyinə görə mən aptekə sənət düzəldə bilmədim. Qaldım havada. Amma apteki açana qədər mən nə qədər özünüz bilirsiniz ki, dövlətə nəylərimi satıb vermişdim. Amma bizim dövlət öz vətəndaşının yox, ona xeyir verən vətəndaşının yox. Heç bilmirsən, vətəni bilinməyən bir kəslərin tərəfində durur. Sosed biləndə başladılar bu tərəfdən mənə təzdiqlər. Bu birisi qonşu ilə mənə təzdiqlər. Nəysə, çox çətinliklə mən bu evi başa gətirmişəm. Çox çətinliklə. Hazırda vəziyyət nə? Hazırda da ki, mən evimi tutdular, evdən çıxarılsın. Hansı evdən çıxarılsın? Bu başqa evdir. Mən də neçə illər bundan sonra apellyasiya məhkəməsinin həm də qərarında yazılıb ki, alqı satqını ləğv eləsə də gəldilər, gördülər ki, mən orada onda elə ölçdülər, biçdilər ki, amma mənə aid olan məhkəmə işində bir dənə araşdırılma aparılmadı. Onda elə ölçdülər, biçdilər ki, öz başına tikilidir. Torpaq sahəsi uyğun gəlmir. Orada sonra açıb baxıram ki, aydın göstərilib, torpaq sahəsi də uyğun gəlmir. Özü də öz başına tikildi. Yaxşı, torpaq sahəsi uyğun gəlmir, özü də öz başına tikildi. Sən buna sonra mülkiyyət hüququ necə saxlamısan? Mən də bu öz başına tikili, torpaq sahəsi uyğun gəlmir, bunu əlimdə də rəhbər tutdum. Bir də qanunu qüvvəyəməmiş məhkəmə qararı ilə getdim, gəldim icra hakimiyyətinə ki, mənə sərəncam verin. Mənə dedilər ki, yox, prezidentin fərmanı çıxaracan öz başına tikililərə ancaq sənəd verə bilərik. Mən də onu gözlədim. 13 yanvar, prezidentin fərmanı çıxdı 13 yanvar 2015-ci ildə. Yanvarda çıxdım, mən noyabrda sərəncamı ala bildim. Evə gətirdim, tikdirdiyim evə gətirdim, layihə çəkdirdim, icrada təsdiqlətdirdim, sərəncam da aldım. Bu dəfə qanunu qüvvəyə minmiş qərarı, sərəncamı, layihəni öz adıma qoydum, verdim BTP-yə ki, mənə kupça verin. Mənə kupça vermək əvəzində məni verdilər məhkəməyə, evdən çıxartdırdılar. BT-nin özü yoxsa? BT hardansa, Amerikada oturub bu adam. Bu adamın qızını hardansa tapdılar. Məndən qızı idi, kimi idi. Məhkəməyə bir dənə qız çıxdı. Mən özünü görməmişəm. Yahudinin Ninanın özünü görməmişəm. 86 yaşı var, Amerikada yaşayır deyirlər. Öldüsü qaldısı bilinmir. Bir dənə etibarnamə ilə vəkil çıxdı. Abdullah Evrav Nüsrət oğlu. Həmin etibarnamədə, bax, həmin etibarnaməsində, bax, qarışdırdığı görsən. Həmin etibarnaməsində nə pasport göstəricisi yoxdur. Ninanın 86 yaşı var, 30-cu ildə andan olub. Nə pasport göstəricisi yox. Özü də yazılıb ki, ölümümdən sonra da bu etibarnamə etibarlıdır. Belə bir qanun var. Azərbaycan qanunlarında belə bir şey var. Ölümündən sonra da həmin nümayəndə ilə onun nümayəndəsi qalır. 86 yaşı var adamın. Həmin bu etibarnamə ilə Abdullayev Rauf evimi də aldı. Gəldilər, nə mənə xəbərdarlıq eləmədilər. Bir dəfə gəlmişdi Səbuya Əhmədzadə ki, bəs belə bir qərar var. Mən dedim, bu nə olsun qərar var? Bu o evdir. Bu o biri evdən çıxarılma yazılıb. Yevreyin evindən o ev yoxdur. Nə onun torpağında da mənim evim. Nə də mən onun torpağında tikdirməmişəm. Nə də bu evin bir dənə otağı onun evinin parametrindən uyğun gəlmir. Verdiyim əlinə onun. Yevreyin də texnik pasportun, öz texnik pasportumu da apar, bax. Əgər bu o evdirsə, məni çıxart. Üstündən 2 gün keçdi, bir də mənə dedi ki, gəl, buradan keçirdim. Yox, mən getdim vəkilmə, dedim ki, bəs belənçik şeylər, vəkil mənə dedi ki, ged onun xəbərdarlığını al, gətir mənə. Mənə də xəbərdarlıq zad verməmişdi. Getdim ki, Səbu Əhmədzadədən xəbərdarlığı alım, dedi, ged evə, indi biz oradan keçirik, gələndə verərik sənə. Elə oldu ki, mən getdim evə, poçta getmişdim, zəng elədim mənə ki, qapın bağlıdır, gəlim səni, dedim, mən poçtayam, dedi, gəlib bu dəqiqə səni poçtdan götürürəm. Gəldi, məni poçtdan götürdü, gəldi, girdi, elə bildim ki, gediblər, yoxlayıblar, görüblər, bu evdir, araşdırma aparılacaq, elə başa düşdüm. Bir də gördüm ki, dalıcan 20 polis, 20 dənə bayra çıxdım, gördüm, fövqəladə işçiləri 20 dənə. 3 dənə, 2-3 dənə, sonra 3 dənə oldu. 166 yük maşını. Bir 10 dənə fəhlə, meybellər, gəlin gətirmişəm. Ev remont eləmişəm, gəlin gətirmişəm. Nəvəm leykoz xəstəsi olduğuna görə müvəqqəti
oğlum yaşayırdı qaynatası gildə. Çünki mən onun balacası da vardı, kömək eləyə bilmirdim. Tək qadının üstünə o qədər rota, heç mafiya qanunlarında da deyir. Nə dövlət qanunlarında var, nə mafiya qanunlarında var. Bunun adı bir qanundur, o da siz yaxşı bilirsiniz. Bir tək qadının üstə o qədər kişi tökülüşdülər. Meybəli çıxardan kim, meybəli sökən kim. Nəsə çıxartdılar, dedilər hara aparaq. Dedim da, bibimin bir köyün evi var, oturmuşuq. Odun doğramaqdan da yorulmuşuq. Aparın, yığın ora. Gətirdilər sınıq, salxaq, hər şeyimizi tökdülər bura. Bacara bilmədik. Məni də apardılar, biraz əl qol atan kimi məni apardılar, saxladılar polis bölməsində. Nəyim çıxıb, nəyim çıxmayıb, aparıb o da bu dəqiqə damda damsı. Nəyim var, nəyim yoxdur mən. 10 günə də mən tez gəldi ki, xitam verilmişdir, 10 günə məhkəməyə verə bilərsən. Aa, sən üst-üstə yığmışsan, sındırmışsan, qırmışsan, mən 10 günə. Mən nə bilim, mən nəyim gəlib, nəyim gəlməyib, özüm də orada olmamışam. Sonradan oğlum gəldi, günün yarısından sonra oğlum eşitdi, gəldi. Oğluna çəkdirdilər, qol çəkdirdilər ki, güya oğlum öz veşlərinə, öz yoldaşının ceyizlərinə, zadına qol çəkdi də. Nəysə, qızımın kitablarını, zadını, qızım alimdir, Moskvada aspiranturada oxuyur. Qızım heç imkan vermədilər Azərbaycana gəlsin, çıxsın. Kitablarını indi göstərəcəyəm sizə, nə şəkildə atıblar. Belə, indi də ki, mən məhkəmələrə müraciət edirəm ki, hələ evdən çıxarılmamışdan əvvəl məhkəməyə belə bir müraciət eləmişdim ki, Xudaynatovaya aid olan ev yoxdur. Onun kupçası, onu mən almışam filan ildə. Onun kupçası ləğv olunsun. Əvəzində mənə tikdirdiyim evdir. Mən də o yeri almışam. Mənə kupça verilsin. İki nömrəli inzibati iqtisad məhkəməsində. Orada 3 ay qalandan sonra göndərdilər 1 ay. Bir nömrəli inzibati iqtisad məhkəməsi. 6 aydır. 6 ay, 7 ay. Hələ mən evdən oktyabr ayında mən evdən çıxmışam. Mən ondan da qabaq vermişəm o ərzəni. Hələ mən icra şöbəsinin rəisinə Kamal Əliyevə yazmışdım ki, mənim hələ bu evlə bərabər məhkəmə işləri gedir. Konstitusiya məhkəməsinə də vermişdim Ali Məhkəmədən qərarına şikayət. Xahiş edirəm, icranı dayandırın. Qanunla dayandırmalı olduğu halda dayandırmadılar. İndi də evdən çıxarılsanam, məhkəmələrə gedirəm. Bir 4-5 dəfə məhkəmə olub, Xudaynatovan vəkili yoxdur. Vəkili, tələb eləmişəm məhkəmədən, ekspertiz olunsun. Yoxlanılsın, Xudaynatovan evi var, yoxdur. İkinci tələbim olub ki, Xudaynatova özü iştirak eləsin. Gəlsin, desin, görək, mən hansı evi satıb. Şahidlər gedir. Kəmalı aparıram, qardaşım arvadları, qonşular. Şahidlər görən kimi məhkəmə təxirə salınır. Hələ şahidlərə acıqlanır da, bir nömrəli inzibati iqtisad məhkəməsinin hakimi Elçin Məmmədov, elə Lökbatanda da Rəşad Məmmədov, şahidlər ilə acıqlanırlar ki, şahidlər gəlməyə qorxur. Bəs necə, sonra da deyirlər ki, şahidə nə var, 3 mat verib gətirsin. Mən 32-35 adamdan qol yığmışam, pasport nömrələri ilə qonşularımın. O evi mən nə əziyyətlə almışam, tikmişəm, burada var. Hansına mən pul verə bilərəm? Bu qədər millətə mən pul verə bilərəm? Elçin Məmmədova deyirəm, bax, burada 35-ə yaxın, həm də tikən ustalarını da, ustaları da aparmışdım özümlə, ustaların da qolları var, pasport seriyalarına qədər. Hansını deyirsiniz, mən gətirim, bax, bura, bildiriş verin, mən gətirim. Baxın, görün ki, bu evi mən həm almışam, həm də əziyyətimlə tikmişəm. Amma ən axırda belə bir 4 məhkəmədən sonra gəldi Xudaynatovan vəkili, vəkili sayılır da, yenə də əlində o etibarnamə. Etibarnaməni də nə mənə verir? Hakimə də deyir, ondan məndə bir dənə daha sənə verə bilmə. Nə tər, bəs sən necə iştirak edirsən bu məhkəmədə? Hakim də götürdü, qaytardı. Dedi, bəs bu adamın 86 yaşı var, bəlkə ölüyüb. Hə, nə olar ölüb deyir, öləndən sonra da mən onun nümayəndəsiyəm. Qərarda, etibarnamədə elə yazılıb. Hindi hüquqşünaslar qulaq asar da. Belə şey olar, mən ölmüşəmsə. Amerikada var elə bir qanun. Amerikada var, bura Azərbaycandır, bura Azərbaycan. Azərbaycan belə çıxır Amerika qanunları ilə gedir də. Nəysə,
Hakim ona qayıtdı ki, onun verdiyi, demək, icra hakimiyyətinin verdiyi sərəncam saxtadır. Hakim də qayıtdı ki, sərəncam saxta ola bilməz, sərəncam qanunsuzdur. Yaxşı, bu prezident, mən bu evi tikmişəm, siz sərəncam da evi tikən adama verilir. Bəs niyə verilməlidir o sərəncam? Niyə sözdür burada? Niyə nanı da? Vəkil gətirib, bizim üçümüzü də evdən, 23 il propisk olduğumuz evdən bizim üçümüzü də çıxartdılar. Bax, mənim uşaqlarımın nə günahı var? 16 yaşları olub, tozun torpağın içində böyüdülər. 16 yaşları da olub, mən ora propisk olduğuma görə dövlət onları da propisk edib ora. Lap elə məni çıxartdın, atdın, tutaq ki. Bəs bu uşaqların nə günahı var? 16 yaşları olub, ora propisk olublar. Özləri də mənimlə bərabər bu evi tikməsində yazıqlar külün çalıblar. Körpə vaxtlarından elə gözlərini açıblar, tozda torpaqda böyüyüblər. Sən indi bunları çıxardıb atırsan bir dəqiqənin içində heç bilinməyən adamı, sağlığı, qalınmağı bilinməyən, Amerikada yaşayan adamı gətirmişsən, propisk eləmişsən mənim evimə. İndi deyirsən, bu sərəncam da qanunsuzdur. Bu evi, indi mən tikdirdiyim evi ona sərəncam verib bunun adına düzəltmək istəyirlər.